Serial sevdənlərə sevindirici bir xəbərimiz var. Tezliklə Xəzər televiziyasında Yeni Sonun Başlanğıcı adlı serial yayımlanacaq. Serialın rejisoru küləklər şəhəri serialından sizə tanış olan Samir Qulamovdur. Bu sifr ailə dramıdır. Yəni bir ailənin fəcəəsindən bəhs edir. Yəni burada mafiyalar, qətliam, yəni, köyləş hərimi ilə qırğın qiyamət yoxdur, amma bir fəcəədir, bir nəslin, bir ailənin böyük bir fəcəəsidir. Mən də ölərəm səninlə birlikdə. Mən indi başa düşdüm ki, insanın dostu da, düşməni də elə özü olmuşdur. Yenidə çilər çoxluq edir filmdə. Xanım iştirakçıları görmürəm. Xanım Güneləri xanım Türkiyəyə gedib buyunlara. Ona görə burda olma, olmadı. Hə Güneləri xanım var, sonra Ayan rolunu oynayan İlayha xanım var, sonra Şövqət Əliyeva var. Yəni qadın xanım aktrisələri çoxdur. Sonra Səbinə xanım var. Yəni aktrisələrim çoxdur. Çəkiliş məkanında küləklər şəhəri serialının aktyorlarını da gördük. Yeni serialda onlar da rol alıb. Sonun başlanğıcı serialının baş rol oyuncuları ilə də tanış olduq. Aktyorlar serialın seviləcəyindən əminliklə danışdı. Burada da mən də bomb rolunun birini oynayıram. Ha, <laughs> <laughs> belə çox xoş oldu məna görə Samir Qulambov rolu verdi mənə. Janrın özü fəciedir. Hər kəsin burada hər aktyorun fəciesi var, hər iştirakçının fəciesi var. Azərbaycanın bəlkə ilk seviləcək seriallardan biri olacaq inşallah. Çox gözəl bir ssenaridir. Mən də mənroldayam. Mən də mənroldayam burada. İnşallah uğurlu çıxarılır bu serial. Hər bir aktyorun öz rolunun birinci rejissor oynayır, Hamurqulova onu hər bir rejissor eləmir. İnsan görəndə daha tez yadda qalır nəinki onu başa salanda. Mən də filmin bəstəkarıyam. Mənsurun qardaşı rolunda oynayaram Səid rolunda. Bütün musiqi hə mən yazmışam. Sözlər Samirə məxsusdur. Musiqilərin bütün soundtrackləri mən yazmışam. Bir gündən ha qalacaq gözlə Gəl gəldiklər yağacaq bəxtinə mən sus qalacaq. Gözlən yaşlar əvəzinə qanlar axacaq. Şimşəylər çaqlayacaq baharına, güllər salacaq. Hərlə də yax ol, ki, kinomuz yaxşıdır. Əsas odur ki, kinomuz yaxşıdır. Bu bizim filmimiz, yəni ki, o o başqa-başqa yerdəki təzə seriallara baxanda çox üstündür. Cavabının simasında götürsə, cavabı üçün mənfi dəyər onu birazı. Tamaşaçıların gözündə mənfi ola bilər. Bəli, əvvəlki kinoda nəzrinə oynuyurdum. Nəzrin biraz belə ailəcanlı, can, ailə, ailə qurmağa can atan bir qadını idi, amma burada isə tam fərqlidir. Burada əvvəlcə pula görə <laughs> sevirəm. Yox, elə başa düşürəm ki, sevirəm. Sevir oğlum xanlar oldu. Mənfi xarakterdir mən yəni, çalışdığım qədər normal oynamağa çalışıram. Çəkiliş məkanından sonra serialın səs yazma otağına getdik. Burada da aktyorlar iş başındadır. İnanırıq ki, yeni serialı tamaşaçılar bəyənəcək. Serialın bütün kollektivinə uğurlar arzu edirik.